Səhərlər gec açılar, axşamlar erkən düşər. Yeməklər dadsız olar, qiymətlər baha. Getməyə yerin olmaz, şaxta qılınc tək kəsər. Əgər ən yaxın dostun müharibədə ölmüşsə, bir siqaret dilənib yol keçən birisindən. Nə olar? Bunu yandır bağırıb, gerisindən sən küləyə. Küləydə dönüb sənə tüpürər. Əgər ən yaxın dostun müharibədə ölmüşsə, artıq qalan ömrünü dostca bölüb tən ortadan, qan damarlarından, kapilyarlardan, və aortadan bu acı qisməti bölüşmək də çətin. Biraz mətin olmalıymışsən məyər. Ən yaxın dostun müharibədə ölmüşsə əgər. Sən artıq ölü bir varlıqsan. Bunu da bil. Demək, adamların önündən lal sükutla keçməlisən. Heç kəsə salam verməsən də olar. İşə getməsən, axşam evə qayıtmasan da, əgər ən yaxın dostun müharibədə ölmüşsə, sən artıq müharibə əsrinin oğlusan. Bir adın savaş olmalı. Sənin də səngərlərə tökülmüş bağırsaqlarsan, dişlərin patrondaş, gözlərin mərmi yuvası, nə qədər desən də boş şeydi alın yazısı. Taleyin insan iradəsindən yüksəkdə dayandığına bir nida işarəsi olacaqsan. Əgər ən yaxın dostun müharibədə ölmüşsə, dünya gözündə dəyişib, əlin hər yerdən üzülmüşsə, vətən kəlməsini dilinə də gətirməyəcəksən. Çünki vətən, insan udan maşın kimi görünəcək gözlərinə. Vətən kəlməsi, taley kəlməsinə bərabər olacaq. Taley kəlməsi, məzarlıq kəlməsinə. Nə büdrəməkdən qorxacaqsan, nə yıxılmaqdan, nə sərxoş olub asfalta yaxılmaqdan. Nə üçün sualının fəlsəfi izahını axtarmayacaqsan, nə də cavanlıq deyib gözəl qızlara baxacaqsan. Ölü yarpaqları tapdayıb gedəcəksən küləyə qarşı. Əgər ən yaxın dostun müharibədə ölmüşsə, ömürsə bitib tükənmək bilməyəcək. Günlər sənin acığına biri-birindən gözəl, soyuq buludlar yalayacaq vağzal səkilərini. Heç kəsi qarşılamayacaq. Yola salmayacaqsan. Üzündə donmuş təbəssüm. Gözlərində yaş. Astadan tütün çəkib, ötən qatarların arxasınca öskürəcəksən. Mənası qalmayacaq artıq. Nə şehli yolkaların, nə də relslərə baş qoyan o ağılsız köpəyin. Əgər ən yaxın dostun müharibədə ölmüşsə, dünyanın gizli bir sirri qalmayacaq sənin üçün. Çayxana küncündə oturan tənha adamları dərk etməyə başlayacaqsan artıq. Ac gözlüklə siqaret sümürən nəşəxurlar, son qəpiyini pivəxanalarda əridən dilənçi qocalar ən nurlu adamlar olacaqlar. Hər gün bir az daha çirkəbə bulaşmaq istəyəcəksən. Namuslu adamları isə görməyə gözün olmayacaq. Hər kəsin üzündən satqınlıq yağacaq. Əgər ən yaxın dostun müharibədə ölmüşsə,
Əgər ən yaxın dostunun kəllə çanağını düşmən mərmisi parçalamışsa, gözlərinin önündən getmirsə qan hopmuş kəfəni, nədənsə sənə həddən artıq dərin görünən qəbirdə onun hansı hisslər keçirdiyini düşünürsənsə, təkcə ona görə yox ki, nə vaxtsa birlikdə xoş günlər keçirmiş, dadlı söhbətlər etmiş, sevincinizi və ya kədərinizi bölüşmüsünüz. Təkcə ona görə yox, həm də ona görə ki, gələcəyin çox uzaq bir məkanda olduğuna, gələcəyin əslində heç zaman gəlməyəcəyinə bir-birinizi inandırmışdınız. Əgər ən yaxın dostu müharibədə ölmüşsə, demək keçmişdə, bugün də öləcək. Demək artıq sona yetmiş gələcək. O bir də heç zaman gəlməyəcək.